Yumurtalıq şişinə görə əməliyyat olunan qadının qarnından 23 kiloqram ağırlığında kütlə çıxarılıb. 2003-cü ildə Yalovada yaşayan 58 yaşlı Hülya Öztürkün sol yumurtalığından yemiş böyüklüyündə kütlə çıxarılıb. Əməliyyatdan sonra həkim fobiyası yaranan Öztürk təxminən 10 il əvvəl şikayətləri yenidən başlasa da müayinəyə getməyib. Pandemiyanın əlavə olunması ilə xəstəxanalardan tamamilə uzaqlaşan Öztürkün çəkisi bir müddət ərzində 170 kiloqrama çatıb. Artıq yeriyə bilməyən qadın ümumi cərrahiyyə mütəxəssisi Doktor İlyas Şahinə müraciət edib. Müayinə zamanı qadının bütün qarnını əhatə edən, bağırsaqlarını sıxan, qarın boşluğundan keçən əsas aorta damarı üçün təhlükə yaradan böyrəklərini faktiki olaraq yastılaşdıran nəhəng yumurtalıq kütləsinin olduğu məlum olub. Xəstə xərçəng cərrahiyyəsi üçün ixtisaslaşmış həkim tərəfindən əməliyyat olunub.